Bu videoda bəzi dəqiqləşdirmələr etmək və yerin müxtəlif təbəqələri haqqında daha ətraflı məlumat vermək istəyirəm. İcazə verin, burada yerin kiçik bir kəseyini çəkim. Bunu etməyə çalışacağam. Ölçmək üçün uyğun olmasa da, bu təbəqələrin nə qədər qalın olduğuna dair sizdə fikir formalaşdırmaq üçün daha yaxşı çəkməyə çalışacağam. Beləliklə deyək ki, bu qabıqdır. Mən isə qitə qabığını biraz qalınlaşdıracağam. Beləliklə buna qitə qabığı deyə bilərik. Sonra arasına okean qabığını əlavə edəcəm və bu daha incə olacaq. İcazə verin okean qabığını mavi rəngledim. Amma bu su deyil. Bu səhurdur. Mən bunu bənövşəyi rəngləyəcəm. Belə daha yaxşıdır. Bu qədər qalın olmasını istəmirəm. İcazə verin okean qabığını çəkin. Burada təsvir etməyə çalışdığım materik qabığından daha nazikdir. Deməli, bu okean qabığı, yuxarısı isə qitə qabığıdır. Qalınlığı və yerə nə qədər dərinliyə gedə biləcəyiniz Harada olduğunuzdan aslıdır. Və biz bilirik ki, qaynar nöqtələrin yaxınlığında okean qabığı əslində bir qədər nazikləşə bilər. Ancaq yer qabığından danışarkən təqribən 30-60 kilometr dərinlikdə olan bir şeydən danışırıq. Deməli 30-60 kilometr dərinlik bu o mənaıya gəlir ki, əgər sən bir qitənin üzərindəsənsə, 20 kilometr qazsanda yenə də yer qabığında olmuş olacaqsan. 30 kilometrdə yəqin ki, hələ də yer qabığıdır. 70 kilometr və ya 100 kilometr qazsanız, yəqin ki, mantiyə qatına çatacaqsınız. Və unutmayın ki, qabıq, mantiya və nüvə haqqında danışarkən kimyavi tərkibdən danışmış oluruq. İcazə verin bunu aydınlaşdırım. Biz kimyavi tərkibdən danışırıq. Yer qabığı tərkibinə görə təşkil etdiyi molekullara görə mantiyadan əsaslı şəkildə fərqlənir. İndi isə mantiya haqqında danışaq. Belə ki, bu təbəqə mantiyadır. Və bir daha deyirəm, bu miqyasa uyğun deyil, çünki yer qabığı haqqında danışarkən 30-60 kilometrdən danışırıq. Mantiyası təxminən 2900 və 3000 kilometr qalınlığındadır. Beləliklə bu bütövlükdə mantiyadır. Deməli mantiya budur. Bu isə 2900-3000 kilometr qalınlığındadır. Yəni heç 30-da biri belə deyil. Ona görə də onun burada çəkdiyimdən daha da dar çəkməliyəm. Və mantiyanın özü də yuxarı mantiya və aşağı mantiyaya bölünə bilər. Odur ki, icazə verin, bu bölgünü burada göstərim. Üst mantiya və onun sərhəddini təyin etməyin müxtəlif yolları var. Üst mantiya təxminən 700 kilometr aşağıdadır. Bu böyük məsafələrdir. Demək istəyirəm ki, bu birbaşa aşağıya doğru gedir. Beləliklə bu üst mantiyadır. Bu yuxarı mantiya, bu isə aşağı mantiyadır. Sadəcə hər şeyi aydınlaşdırmaq üçündür. Beləliklə qabıq möhkəmdir. İndi yuxarı mantiyaya girdiğiniz zaman yuxarı mantiyanın yuxarı hissəsi və biz bu barədə daha çox danışacağıq. Bərt olmaq üçün kifayət qədər sərin olduğunu görəcəksiniz. Beləliklə, yuxarı mantiyanın möhkəm bir hissəsi mövcuddur. Kifayət qədər sərin olduğundan burdakı hər şey sərtdir. Hələ o sxurların ərimə nöqtəsinə çatmayıb. Və əvvəlki videolarda öyrənmişdik ki, üst mantiyanın bəlkə hissəsi ilə yer qabığının birləşməsi birləşərək litosferiyə mələ gətirir. Və biz litosferdən danışarkən mexaniki tərkibdən danışmırıq. Biz nəyin möhkəm, nəyin möhkəm olmadığından danışmırıq. Bu litosferdir. Biraz da dərində gedək. Bu təsvirin düz altında temperatur kifayət qədər yüksəkdir və mən maye sözünü istifadə edirəm. Lakin bu tam olaraq doğru deyil. Siz onu bir növ deformasiyaya uğrayan bərk cisim, plastik bərk maddə və ya magma kimi düşünə bilərsiniz. Bu da astenosferdir. Beləliklə burdakı sahə maye hissəsi, əslində mən maye sözünü istifadə etməməliyəm. Deformasiya olmuş formadadır. Uzun müddət ərzində deformasiyaya uğrayır. Lakin o adətən magması ilə əlaqələndirdiyimizdən daha çox axıcılıq qabiliyyətinə malikdir. Bu barədə düşünmək üçün yaxşı bir yol olardı. Biz bunu astenosfer adlandırırıq. O mayedir, ancaq tam olaraq su kimi deyil. Sudan daha yapışqandır. Beləliklə bu astenosferdir. Üst mantiyanın qatı, suqurların əriməsi və maye hala çevrilməsi üçün kifayət qədər istidir. Burada təzyiq özündən hansısa formada keçə bilməsi və biraz da olsa maye halında olması üçün kifayət qədər aşağıdır. Ancaq daha da dərinə gedərək, aşağı mantiyə daxil olduqda daha yüksək təzyiqin olduğunu görürsünüz. Ancaq hələ də maye halındadır. Amma buna tam maye demək olmaz. Deyə bilərik ki, aşağı mantiya daha qalındır. Beləliklə bütün bu hissəni ərimiş sxur kimi düşünə bilərsiniz. Bu mayedir. Amma ərimiş sxurun yuxarı hissəsi daha çox maye şəklində olur. Daha az təzyiq olduqda daha rahat hərəkət etməyə olur. Və təzyiq yalnız onun üstündəki sxurlardan gəlir. Unutmayın ki, cazibə qüvvəsi hər şeyi aşağı çəkir. Buradakı hər bir molekul cazibə qüvvəsinə görə aşağı enmək istəyir. Yəni aşağıya doğru təzyiq edir. Beləliklə dərininə getdikcə daha çox təzyiqlər artışırsınız. İndi biz bundan da dərininə gedən nüvəyə çatırıq. Və nüvə xarici nüvə ilə daxili nüvə olaraq iki yerə bölünür. Beləliklə əvvəlcə xarici nüvə və sonra daxili nüvəni görürsünüz. Xarici nüvənin eni və qalınlığının təxminən 2300 kilometr olduğunu nəzərə alsaq, ölçüləri başa düşə bilərik. Beləliklə bu qalınlıq üçün həddindən böyük ölçüdür. Siz daha 2300 kilometr aşağı enə bilərsiniz və sən onun içindəsən. Ya da mantiyadan keçdikdən sonra xarici nüvəyə 2300 kilometr məsafədə gedə bilərsiniz. Daha sonra siz daxili nüvəyə çatırsınız və bununla da geri qalan məsafə başlamış olur. Bu əslində yerin mərkəzidir və daxili nüvə. Bəlkə də miqyasını göstərmək üçün sərhədlərini biraz daha çəkməliyəm. İcazə verin bunu belə edim. Əslində bu biraz belə görünməlidir. Çünki xarici nüvə daxili nüvədən daha qalındır. Beləliklə xarici nüvə, dediyim kimi, onu yenidən yazmağa icazə verin. Xarici nüvənin qalınlığı təxminən 2300 kilometrdir və sonra siz daxili nüvəni görürsünüz. Mən bunu mavi ilə etməməliyəm. Mən bunu istirəncətdə etməliyəm. Beləliklə burdakı daxili nüvə bizi bir növ yerin mərkəzinə aparır. Daxili nüvə 1000 kilometrdən bir qədər çox qalınlıqdadır. Bu artıq daxili nüvədir. Məndə qalınlığı göstərən ağam təxminən 1200 kilometrdir. Həm də bütün nüvə Həm xarici nüvə, həm də daxili nüvə əsasən nikel və dəmirdən ibarətdir. Yerin nə vaxt əmələ gəldiyini düşünün. Bütün yer çox isti olduğu halda və bir növ maye vəziyyətdə olanda daha ağır elementlər batmağa başladı. Arada olan bir növ daha yüngül olan şeylər yuxarıya qalxdı. Və sonra qazlar, təbi əhliyyət qaz salında olan maddələr mayenin içində köpüklənəcək karbon, soda qabarcıqlarını əmələ gətirəcəklər. Nəhayət maye köpüklənərək atmosferi əmələ gətirir. Buna görə də yerin tərkibinə baxdığınız zaman mərkəzdə ən sıx, ən ağır elementləri görürsünüz. Sonra ən yüngül elementlər atmosferə mələ gətirir. Xarici nüvə və daxili nüvə əsasən nikel və dəmirdən ibarətdir və onların tərkibi əslində çox oxşardı. Beləliklə bu hissə kimyəvi cəhətdən çox oxşar olan tərkibə malikdir. Onların fərqli cəhəti xarici nüvədir. Çünki xarici nüvədə nikel və dəmirin əriyə biləcəyi qədər yüksək temperatur var, lakin təzyiq kifayət qədər aşağıdır ki, Onlar hələ də maye halındadırlar. Beləliklə, bu bizim maye xarici nüvəmizdir. Və bu mantiyəli müqavəsədə olduqca aşağı bir yapışqanlığa malikdir. Buna görə də insanlar bunu bir növ daha ənənəvi maye halı kimi qəbul edirlər. Ancaq daha dərindən daxili nüvəyə çatdıqda, təzyiq o qədər böyük olur ki, yadınızda salın ki, üstə olan minlərlə ton çəkisi olan səxurlar bütün ağırlığı aşağı itəliyir. Beləliklə, daxili nüvədə temperatur və təzyiq həqiqətən böyükdür ki, Molekullar bir-birinin yanından keçə bilməz. Onlar maye ola bilməz. Onlar bir növ cəm kimidir. Və beləliklə daxili nüvə yüksək təzyiq və temperatura baxmayaraq möhkəmdir. Beləliklə burada fərq əslində xarici nüvə ilə daxili nüvə arasında olan mexaniki fərqdir. Onlar eyni elementlərdən, təxminən eyni kimyəvi tərkibdən ibarətdir. Bu sadəcə olaraq xarici nüvətə daha aşağı təzyiqlə bağlıdır ki, maye halı mümkündür. Beləliklə ümid edirəm ki Bu yerin tərkibini aydınlaşdırdı və sizi məlumatlandırdı.